Aha, salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Biz hal-hazırda hardayıq? Qədim Şəkidə, bəli, Şəkidəyik, Şəkidə maşallah. Günü-gündən gözəlləşir bütün Azərbaycanın şəhərləri, rayonları kimi Şəkidə də hal-hazırda quruculuq, abadlıq işləri davam etdirilir. Nəzərinizə çatdırım ki, bax bu gördüyünüz qala divarları, qədim qala divarlarıdır. Bura Şəki Xan Sarayıdır. Şəki Xan Sarayının, özünüz görürsünüz ki, bax ətrafında belə bir qala var o vaxtı. Bu Çələbi xanın vaxtından qalan qalalardır. Amma bugün biz Şəkiyə nəyə gəlmişik? Şəkidə də biz bir məsəli, bir sözü çəkib sizə təqdim eləmək istəyirik. Məsələ nədir? Yəqin ki, özünüz də bilirsiniz ki, bizim bayramlarda ümumiyyətlə bizim adətlərimiz, ənənələrimiz çoxdur. Onlardan da biri budur ki, bizə belə deyək də, deyirlər ki, kimlərsə gedir qapı pusur, kimlərsə gedir yaxşı, xoş söz eşitməkdir. Amma məsələ bundan ibarət ki, nəyə görə bax, məhz bu qapılar pusulur? Niyə? Bəs bu, kimisi niyyət tutur gedir, kimisi bəlkə söz də bilmir niyə gedir, kimdənsə eşidib, kimdənsə görüb gedir qapı pusur. Amma məhz bu qapı pusmanı bilənlər də var, bilməyənlər də var. Elə isə biz Şəkidən qarşımıza çıxan insanlardan soruşaq, görək məhz nəyə görə gedib qapıları pusurlar. Diqqətiniz bizdə olsun. Gəlib Şəkinin demək olar mərkəzi küçələrindən birindəyik, elə seçədək. Salam eləyəkim. Aqsaqqal necəsiz? Nə var, nə yox? Sağ ol. Adın nədir ki? Adım Rəhmət. Hə, Rəhmət dayı, bir dənə sual vermək istəyirəm sənə. Bəli. Bax, bizdə Novruz bayramında, bizim ümumiyyətlə bahar bayramında adət ənənələrimiz var da. Sağ ol, bəli. O cib qapı pusulları. Hə, nə tuturlar? Qapı pusulları, yaxşı söz eşitmək. Hə, hə. Niyə eləyirlər onu? O bilirsən, uşaqlar maraqlanmaq üçün gedirlər ki, qoyun, yığsınlar bir yerdə, otursunlar, maraqlı bayram keçirsinlər. Bildim, elə gedib qapı pusurlar ki, görə içəridə nə danışırlar, xoş söz eşitsə. Yox, onu mən bilmirəm. Siz bilmirsiniz onu. Oldu, sağ ol, sağ ol, sağ ol. Sizin bayramınız da mübarək olsun. Qapı pusmusunuz gedib? Yox. Heç vaq eləməmsiniz, yoxsa? Yox. Necə? Qadınlar içirdə. Ancaq qadınlar pusmalıdır onu. Mən biləni, hə. Siz biləni, hə. Siz yaxşı, qadınlar niyə pusurlar onu? Nədə? Evlənməkdən ötə, kesməkdən ötə, nə yalasın? Yəni, ancaq ərə getmək üçün pusurlar. Onlar, nə yalasın? Mən məsələ dilə yaxşı söhbət eşitsələr, inanırlar ki, niyyətləri qalın. Belə bilirəm. Bəs yaxşı, bəlkə evdə kimsə özü, şəxsi, ailə ilə bir nəsə söhbəti var, gələk onu da işləsən. Bir şey, ayıbdır da. Allah sağlamda da günə. Özü ilə gedib. Yalandan qulağına dediysə günahımdan da. Yalandan əgər gəlb usursa, günahı busanda. Özündən da. Oldu. Gedək bir aqsaqqallarla bir məsləhət eləyək görək nə deyirlər. Sağ olun, sağ olun. Bir dənə sual verim də sizə də. Ha, dey. Bu, bizim bu bayramda adət ənələrimiz var da. Bir dənəsi də var ki, qapı pusma. Aha. O niyə gəlib qapı pusurlar ki? Pusurlar? Ha, ha, ha. Qapı pusmaq bayramda bir papaq atırlar, Novruzda, o da pul qoyan olur, qovurqa qoyan olur, qənfit qoyan olur, o olur bizdə adəti. Yəni qapı pusma ümumiyyətlə eşitmişsiniz, belə bir şey var da, qapı pusurlar gedib. Qulaq asla xoş söz eşitsələr, niyyətləri yerinə düşür, xoş söz eşitməsələr yox. Mən heylə sözü eşitməmişəm, mən uşaqlar getirib qapıya Novruzda, papaq atıb, papağa pul da qoymuşam. Nə qədər pul qoymuşsan da? Bir manat, nə bilim sən, 50 kəpək, nə bilim qovurma olur, bir iki istiyan qovurma, bir balıca da şirniyyət də ona təkif verir, bir də sən özlər gizlənir oyuna qaçıb. Amma niyə gizlənirlər? Uşaqlar bilmir kimdir. Sən bu yerə içəri girəndən sonra gəlib, görürəm ki, calaqdan baxanda görürəm ki, bilmirlər, vay deyirlər, uşaqlar. Baba, siz eşitmişsiniz də kimsə qapı pusurda? Yoxsa eşitməmsiniz siz? Siz də eşitməmsiniz. Siz də eşitməmsiniz ki, qapı pusma. Eşitmişsiniz. O kim pusur o qapını? Niyə pusur o qapını? O bizim əl-adətə görə qapı tutmalıdır, qapı qulaq asmalıdır. Yenə inanım var idi, inanındırlar cəmat ki, bəli, burdan nə eşitsə, o həyatda ola bilər. Yəni ki, bir niyyət tutur kimsə, deyir, gedim xoş söz eşitəm, o niyyətim qəbul olunacaq,
eşitmez. İnanırdı da, yani belki de öyle bir şey, hatta bir şey var, inanırdılar. Aydın. Ucunda kimi də inanırlar. Bəs yaxşı, bəlkə evdə kimsə bəlkə şəxsi söhbət eləyir. Onu heç kim eşitməli deyil. Gedib bu da qapı qısır, o da düzgün olmaz ha. Yəni ki, bu baxda xudadır. Elə qapı tutmaq özü də elə maraqlıdır da. Çox sağ olun. Təşəkkür edirəm. Biz sizə yolumuza davam eləyək. Bir sual vermək istəyirəm icazənizlə. Olar? Yəqin ki, bizim bu bayramda bizim adət-ənənələrimizdən xəbərimiz var da ki, bizdə bir çox adət-ənənələr var. Onlardan biri də qapı pusudur. Niyyət tuturlar, gedib qapı pusurlar, yəni xoş söz eşitsələr, deməli yerinə yetəcək, xoş söz etməsələr yox. Niyə bu qapını pusurlar? Yaxşı söz bilmədiyi sözlərim, sən oradan eşitib, gəlmişsən ki, gəlib o yığılan uşaqlar misən ki, təmsil edib, deyərdilər, deyib gülərdilər. Aydın, bəs yaxşı axsaqlar, kimisə qapısını pusmaq düzdür? Aslında yox. Niyə bunu biz adətə çevirmişik? Vallahi, mən nə deyirlər, mən... Nə deyim vallahi, bunu da dəqiqmək... Yaxşı deyil. Hə? Aslında düzgün deyil, yox. Düzgün deyil, yox. Bəlkə deyirəm, kimsə evdə bir məsələ şəxsi söhbət edir. Yox, yox, düzgün deyil, yox. Ancaq belə qapı döyüb gələmək, adəsi məsələ ki, o keçinkən atama qoran qalmadır. Təşəkkür edirəm, təşəkkür edirəm. Sağ ol, sağ ol, hayır, sağ ol. Ya Allah, vəziyyət necədir? Keyfi biz sağ olun, sağ olun, sağ olun, işlər üzərinə təhər. Sağ olun. Bu Şəki televiziyasıdır. Lafı yaxşı, Allah köməliniz olsun. Bir dənə sənə sual verim, çıxım gedim. Ya, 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 eşitmi sənə qapı pusulları? Ay Allah qoyma, burada diyanım. Qapı pusul. Niyə? Yəqin nəsə eşitməkdən ötürü də qulaq asırlar. Ay, sağ ol. Bəs bəlkə kimsə evdə bir gizli söhbət edir. Yəni, ailə söhbəti gedir, bunu heç kim eşitməli deyil, kimsən də gəlib qapı pusur. Kimsən gəlib qapından içəri girib, evin qapısına gəlib çatıb sənə qapı pusa bilər ki. Yox, niyə ki, bəs var axı, adət var. Niyyət tuturlar, gedib qapı pusurlar. Yəqin, o da bizim bir bayramımız, adət-ənələrimizdən biridir də. Yaxşı ki, dedin, biz bunu bildik, bəs mən də onu deyirəm ki, adətdir. Niyə pusurlar, yaxşı şeydir, yoxsa pis şeydir? O bizim genimizdən gəlir. Genimizdən gəlir, yəni buna heç kim işlə deyə bilməz deyirsən. Deyə bilməz deyəndə, deyə bilər, niyə pusursan? Aysa, bax. O da deyəcək, niyə tutub gəlmişdir. Vəssalam, obşu bayramlaşırlar, çıxıb gedirlər. Vəssalam. Vəssalam. Görüşərik, inşallah. Özündən müğayif ol. Sağ ol, sağ ol, sağ ol. Bayram da mübarək olsun. Sizlə bayram. Bax, belə bir... Yox, yox. Çəkməyim səni. Yaxşı, onda bir dənə soğum. O qapı pusurlar. Onu niyə pusurlar qapını? Valla, yaxşı, pis olanda... Yaxşı söz gedir evdə, yaxşı söhbət gedir. Tutaq ki, yaxşı söhbət gedir evdə. İlin yaxşı olacaq. İlin yaxşı olacaq. Bəlkə o şəxsi söhbətdə heç kim eşitməlidir öyle onu. Adətə nədir bu? Adətdə heç kim eşitməlidir, deyə bilməzəm. Təşəkkür qardaş, icazənlə mən gedim. Sağ ol, sağ ol. Qonağımız ola bilər ki? Sağ olun, baxın. Sizlərlə görüşək. Necəsiz? Yaxşısınız. Qızlar, siz necəsiz? Neçə sinif oxuyursunuz? 7-də. 7-də. Siz hamınız 7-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 
İndi sizə bir dənə sual verəcəm. Deyin görüm, Novruz bayramında papaq atmışsınız, atmamısınız? Bəli, atmışam. Ay, soy, indi diqqətlə bu. Bəs qızlar, sizə bir sual verim. Cəb qapı pusmusunuz? Yox. Eşitmişsiniz cəb qapı pusurlar ama? Bəli. Niyə gedib pusurlar o qapını? Xoş sözlər eşitmək üçün. Nə? Elə bax, xoş söz budur, xoş sözlər eşitmək üçün. Yaxşı, bəs birdən pis söz eşitsə? Nə bilim. Xoş söz eşitmək üçün indi bir-birinə can desinlər, xoş söz eşitsinlər də. Vacibdir ki, kimisə qapısını pususunlar. Sizin fikrinizdir. Bax, gedib kimisə qapısını pusmaq. Olar yoxsa olmaz? Olmaz. Niyə olmaz? Bəs haqqı gedib pusurlar. Niyə olmaz? Deyirsiniz, bəlkə evdə bir şəxsi söhbət edirlər, ona görə olmaz. Bəli, ah, sağ olun. Yəni siz böyüyəndə gedib qapı pusarsınız, yoxsa pusmuyarsınız? Xeyr, xeyr. Niyə pusmursunuz? Siz gedib o qapını pusaq hamınız. Gecə yax. Sağ olun, sizə uğurlar, yaxşı oxuyun dərsinizi. Sağ olun. Yəni özünüz görürsünüz ki, hər kəs bir söz deyir, hər kəs bir fikirdədir. Bunu indi görək sonu, yəni necə olur? Əsas bir xanımlardan da yəqin ki, soruşsaq daha yaxşı olar. Bayramda cəb qapı pusulları.
Niyə? Bayramda adətdir də qapı pusmaq. Siz nə baxsa qapı pusmusunuz? Yox, mən heç pusmamışam. Gedib kimisə qapısını pusmaq nə dərəcədə düzgün olar? Pusurlarçı görə yaxşı söz danışırlarsa, yaxşı işlər olur, yaxşı. Pis söz danışırlarsa pis. Pis işlər olur. Pis işlər. Bəlkə kimsə evdə yox, bildim. Həmin o pusanın başına pis işlər gəlir. Mən də. Bəs kimsə evdə şəxsi söhbət edirsə ki, bunu pusmaq olar yoxsa olmaz? Nə bilim, mən pusmamışam, bilmirəm. Olur, təşəkkür edirəm sizə. Sağ olun xanım, sağ olun, sağ olun. Hə. Salam eləcəm. Qala necəsiz? İşiniz gücünüz. Sağ olun, bayramınız mübarək olsun sizinlə. Bayramımızın adət ənənələri var. Biri də var ki, qapı pusma. Hə. Gedib qapı pusurlar. Niyə? Ürəyində arzu tutursan. Aha, əsas. Gəlib çatmışıq deyəsən. Arzu tutursan ürəyində. Aha. Gedib qapını pusursan. Aha. Əgər xoş söz eşitsən, deməli sənin arzuların yerinə yetəcək. Xoş söz eşitməsən. Xoş söz eşitməsən, onda elə büzüdüb qayıdırsan. Bəy yaxşı, bəlkə evdə kimsə şəxsi söhbət edir, onu heç kim eşitməli deyil. Yox, eşidirsən da, indi nə eşidir? Bir kəlmə nə eşidin olmalıdır. Birinci kəlmə. Hə, yox, bir kəlmə. Aha, mən bir gün danışdım ki, gedirəm özümə kostyum tikdirməyə, gördüm tərəf qapıda səs oldu. Gördüm ki, qızlar bir qaqqılaşdılar ki, bizim işimiz düzəldi. Dedim, niyə deyirsən, sən kostyum tikdirməyə gəlirsən, bizim işimiz düzəldi. Bəs olan gəlinliyi hazırdır qızlar. Hazırdı, ha, götdülər də, hamısı köçdü. Yəni qapı pusmaq olar yoxsa olmaz? Olar. Olar. Düşər düşməzi var. Amma bir dənə söz eşitdin. Bir kəlmə söz eşitsən, hə, yox. Və salam şükür tamam. Çox sağ olun, təşəkkür edirəm sizə minnətdaram. Bax belə əziz tamaşaçılar, özünüz görürsüz ki, yəni hər kəs fərqli-fərqli düşüncədədir. Hər kəs fərqli-fərqli sözlər deyir. Biri deyir qapı pusmaq olar, biri deyir qapı pusmaq olmaz. Bu sadəcə olaraq bizim adət-ənənəmizdir. Biz gəldik qədim Şəkidə, məhz bu məsələ çəkib sizə təqdim elədik. Qapı pusmaq əslində deyirlər olar, amma görürsüz ki, həm də deyirlər ki, olmaz. Salam belə ki. Məktəb uşaqları. Bax belə, bugünlük bu qədər. Növbət verişlərimizi izləyin. Bir-birindən maraqlı məsələlər çəkib təqdim eləyəcəm. O ki, qaldı qapı pusmağa. Yəni, bunu siz özünüz dəqiqləşdirin. Görün, qapı pusmaq mümkündür, yoxsa mümkündür. Və yaxud da kimsə qapısını gedib pusmaq mümkün olur, yoxsa olmur. Sağ olun. Daha salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Gəlmişik hara? Oğuz elində indi. Oğuzdayıq hal-hazırda. Maşallah Oğuz da çox gözəl imiş. Oğuz çox qəşəng imiş. Oğuz, mən onu qeyd edeyim ki, Azərbaycan Respublikasının digər şəhərlərinin, digər rayonlarının gözəlləşdiyi kimi Oğuz da çox gözəl olub. Yəni bütün quruculuq işləri, abadlıq işləri Oğuzda yüksək səviyyədə gedib. Oğuz, yəni inanılmaz, çox gözəldir. Yəni o qədər gözəldir ki, hal-hazırda yəni danışmağa söz də tapa bilmirəm əslində. Gələ bilərsiniz, istirahət eləyə bilərsiniz Oğuzda. Oğuz dəhşət olub, Oğuz çox gözəl olub. Mən onu qeyd edeyim ki, bilirsiniz ki, biz hər verilişimizdə hər hansısa bir məsəli çəkib sizə təqdim eləyəyiz tamaşaçılar. Bu gündə Oğuza gəlmişik bir məsəli çəkib sizə təqdim eləyək. Sadəcə bu məsəldir və yaxud da ki, hər hansısa bir sözdümü deyim. Amma bunu əksəriyyətiniz eşitmişsiniz, yəni bu fikri əksəriyyətiniz eşitmişsiniz. Belə bir deyim var. Deyirlər ki, kiminsə dalınca danışır. Yəni, bu nətər ola bilər kimsə kiminsə dalınca danışsın. Yəni, bu, necə deyim, qabağınca da danışa bilər. Dalınca, yəni belə, belə dalınca danışır, belinə danışır, yox. Amma bunu dəqiqləşdirmək lazımdır. Sözsüz ki, hər kəs indi bilər bu məsələ necə təqdim eləmək lazımdır. Baxın, bax, bura Oğuzun yəni girəcəyi idi, Oğuza tərəf gəldi, çatdıq. İndi isə bax, düz bax, belə gedirik Oğuz şəhərinin içərisinə və orada sakinlərə yaxınlaşaq görək. Məhz bunu nəyə görə deyirlər ki, kimisə dalınca danışır? Bu dalınca danışmaq nə deməkdir ümumiyyətlə? Və yaxud da indi bəlkə bizə baxanlardan kimsə kimisə dalınca danışıb nə baxsa, bəlkə heç o... Mən amma sözü düz üzünə deməyi xoşlayıram. Elə isə məhz bu məsəlin açıqlaması üçün Oğuza yollanırıq.
Su içmeye var burada. Size bir sual veririm dedim de. Yo söhbet eliyli. Vaziyet ne dedi? Keyif al. Gelin Mesur dayı, gel bura. Ya Allah necəsiz? Keyfiniz alır. Çok sağ olun. Teşekkür ederim. Allah razı olsun sizden. Cemaatin başına atma gelip suallardan. Ya ya ya. Bu defa yaxşı. Bu defa yaxşı olacak. Yəqin ki eşitmişsiniz. Belki siz de ne vaxt eləmişsiniz. Ben deyə bilmərəm. Ben özüm de belki eləmişim deyə bilmərəm. Deyirlər kimsə kimsə dalınca danışır. Arxasınca da. Hə. Arxasınca da. O ne deməkdir ki? Ne deməkdir o arxasınca danışır? Yəni qeybət eləyir o adam haqqında. Özü olmadan qeybət eləyir bu mənada verir. Bu mənası budur ki, arxasınca danışmaq, yəni özü olmadan qeybət eləmək deməkdir. Yəni o adamı görməlidir, yəni o adam gedir, o arxasınca danışır, belə? Görməsə də olur. Görməsə də? Hə, görməsə danışır, heç görsə danışmaz. Üzünə deyə bilməz onu, üzünə. Deyə bilmir də, üzünə deyə bilmir. Sözlər var, üzünə demək olmur da. Niyə, mən elə adamam ki, mən kimə nə sözüm varsa, özünə deyə bilmirəmsə, heç arada danışmam, üzünə deyirəm. Axır adamına. Elə adam var ki, kimə? Elə adam var ki, üzünə deyə bilir ki, sən bu xüsusiyyətdə, bu xarakterdə insansan. Eləsi də var, deyə bilmir və arxasınca danışır. Bu ən maraqlı məsələsini bir müəllimdən soruşum. Böyrünə demək olar söz. Ancaq üzünə. Bax, amma belə bir söz var axı ki, kimsə kimsə dalınca danışır. Arxasınca. Arxasınca danışır. Danışır. Arxasınca danışmaq günahdır. Niyə ki? Üzünə deməlisən. Sözün var, kişidən üzünə. İndi yaxşı, mən gedəndən sonra, gedib haradasa, mənim haqqımda nəsə deyəsən. Deyəcəm yaxşı olandır, çəkiliş yapar. Aa, deməli dalımca danışarsan mənim. Yaxşılığına görə. Yaxşı. O misal pisliyə görə. Bilsən o. Hələ iki şey var burada. Malıdır da. Biri var məna, yaxşı mənada arxasınca danışarsan kiminsə yaxşılığına. Bir də var ki, kiminsə arxasınca qeybət eləyəsən. O qeybət də günahdır. Yəni ki, o məhz bu məsələ, yəni bu sözü o qeybətə görə. Qeybətə görə eləyir və o günah. Amma belə də demək olar da, kiminsə dalınca yaxşı mənada danışdı. Ha, o yaxşı mənada danışmaq olar. Siz kiminsə danışa danışmısınız? O qədər, niyə danışmısınız? Yaxşı mənada biz ya, ikisi də. Hər ikisi də. Hər ikisi də. Şidim, o dəqiqə sözü düzü deyir ki, danışmışam da. Və siz də? Mən də danışmışam. Amma yaxşılıqla. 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 O çox zarafatçıl bir insandır. Bəs niyə sakit durmuşsunuz? Çox zarafatçıl. Kamera qarşısında hamı sakit durur. Hamı sakit. Mən heç sakit deyənən deyiləm. Mən hiç saç değilim. Beni biz orada çok görmüşük. Allah razı olsun. Qazı qazana doldurmuşsan, sonra yumurta məsələsi. Mən bütün verilişlərinizə baxıram. Allah hoşumda gəlir. Teşekkür ederim. Çok sağ olun. Mən de size minnettarımı bildirirəm. Birincisi, hoş gördük sizi. İkincisi, belə bir söz var. Deyirlər ki, kimsə kimsə dalınca danışır. Eşmiş onu. Ha, o dəqiqə, baba. O dəqiqə. Qardaş çox danışıb deyir. Kimisə danışı danışmışsa? Ha. Kimin? Dost danışır. Dost danışır. Yaxşı yoxsa pis? Yaxşı. Pis heç vaxt işte danışmamışsa. Kimisə danışır. Ya. Gözlərin yalan deyir. Ümumiyyətlə, bax, nəyə görə edilər? O, məsələn, kimisə böyrünə danışmaq olar da. Dalınca, üzünə. Bax, məsəl üçün, usta ikinci mərtəbədə işləyir. Fəhlə də aşağıdadır. Usta fəhləyə nəsə edir, onun başına danışır o. Dalınca danışır, başına danışır. Fəhlə də aşağıdan cavab verir, deməli onun ayağına danışır. Elə, elə çıxır da. O nə görə deyir? Yo, elə düz gəlmir. Sən deyən ki, düz gəlmir. Niyə ki, dalınca danışırsa bu böyrü də var bunun, ayağı da var, başı da var bunun. Nə, atalar mı saldı da o cürə? Niyə, niyə? Nə bilmirəm. Deyənmirsiniz. Sən deyə bilərsən. Nə bilmirəm. Dalınca danışmaq nə deməkdir? Dalınca danışmaq yaxşı əlamət deyil, qeybət əlamətdir. Qeybət əlamətdir. Bəli. Pis əlamət bilmək. Əlbəttə pis əlamət. İndi mən kimin dalınca danışım burada? Onda yaxşı, mən gedəndən sonra mənim dalınca danışasınız. Bu dəqiqə. Elə bir danışdı. Bəli, bax söz deyirəm. Hamı arxayın camaq. Onsuz da ki, pis, yaxşı, hamı hamına danışır. Gəl, lağa qoyasın, lağa qoyurlar. Deyib güləsini, deyib güləsini qoyasın. Əsas ki, yaxşı söhbət olsun. Yaxşı olsun sonu. Adamın dalına danışmaq olar. Olar amma yaxşı danışasan. Yəni danışmaq özü yaxşı əlamət ki, yəni sən var. Nə varsa pis danışır. Yəni varsan ki, demə sən danışırlar. Ha. Bir var qeybət edirsən ki, filankəs bu qədər qazanır. Dəllət ki, 30 manat qazanır. Ya bu qeybətdir. Amma deyək ki, dəllə Sərvan o da işini dəlləyəm. Dəllə Sərvan, dəllə Sərvan bax görsən 40-dı bura. Yəni 30 manat, 40 manat. Eşidirsə, günə 30 manat, 40 manat qazanır bu kişi. Yəni özü deyir. Yo, nə sən üçün? Məsələ elə bir. Zarafata salıb deyir sözünü, deyir sözünü. O qeybətdir. O qeybətdir. O qeybətdir.
Ama deyirler ki, yaşadığı oğlan gedirir. Baba, o oğlan gedirir. Bak, üzü oyana gedirir. Bak, mesela üçün ben deyirəm ki, onun yeri işine, onun yeri işine. Ben onu danca danıştım. Yok, onun ne işin olmaz, ona danışma. Onun ne işin olmaz? Yok, ona da danışma. Bak, üç tane oğlan gelir, o da üzbə üzlər, baba, üzbə üz gelirler. Derim, ona bak, ona bak, onun elindekine bak. O danla danışmak kimi şeydir, o eşitmirsə danla danışmak da o. Ha, onu da danca danıştım da bak. O danla danışmaqdır. Onu da mən heç orada deyə bilmərəm de, kimisə danca danışmam. Eşidirsə, ne demek? Eşitmirsə dalqaba fərqi yok, böğür baş, görürüm. Dalqaba, böğür baş, halim qarşıbırı. Teşekkür ederim size. Allah'a yani. Salam aleyküm. Gelmiyor lan oraya. Ya Allah. Necəsiz? Bayramınız da mübarek olsun. Ya Allah. Yani İşler güzel necədir? Biz sizi tanıyak. Adınız necə oldu? Eldar Bey. Şahit mən. Kismet mən. Bak ya. Kismete bak ya Kismet Bey'im. Görüştük. Ben ümumiyyətlə bir bilmem verişe bakmışsınız, bakmamışsınız. Biz həmişə hər burada dayanaq zəhmət olmasa məllim. Hamız işe. Ha yok. Problem yoktu da rahat olmayayım. Bir sual verim çıxıp gedirəm. Demek deyirlər ki, kimse kimse dalınca danışır. O dalınca danışmak ne demek ümumiyyətlə? Yani dalınca necə danışmaq olar? Yani bak o maraqlıdır. Belki bir cevap verirsiniz. Qeybət qılmaqdır da dalınca danışmaq. Başka işte. Salam eləkim, hoş günümüzə gələk. O neçer olur? Kardeş, belki siz işləsiniz. Deyirlər kimse kimse dalınca danışır. Dalınca danışır, dalınca danışır da yani. Yani o ne demek ki dalınca danışmaq? Böyrə danışmaq olmaz, ancaq dala danışmaq olmaz. Yok. Ne demek de dalınca danışır, arkasını. Yani yaxşı sayılmır da bu yani. Sağ, belki arkası belə deyək, yaxşı sözler deyir. Ya dalınca danışır. Yani o ya gözəl insandır. O az halda olur, arkasını yandan. Az halda. Az halda yaxşı danışırlar, çox halda pis. Evet, yaxşı danışsa deməzler. Yani maladeş, kısmını kestir, ama. Eğer o belə gəlirsə, mən ona söz deyirəmsə sizin yanınızda, o nətər olur ki, mən o arkasınıza danışmış kimi çıxıram. Doğru dinlədi bu, yani. Arkasını dövme ama Lore değil. Mecazi mənadır. Mecazi mənadır. Mecazi mənadır. Özü yüzüne demir. Da. Özü olmayan yerde arkasıyla da. Özü yok. Özü ya da tərif deyir, özü gedən kimi başlayır, ağzına gələr daha. Mecazi mənadır. Yani ümumiyyətlə arkasında, kimisi arkasında danışmaq olar yoksa olmaz? Yok, aslında olmaz. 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 Ben. Yavaşmaz. Aslında olmaz. Düzgün hareket. Bir tane sual verim sadece dedim deme. Necə sən? Sağ səhsiz sual deyil. Eşitmirsən deyirlər kimsə kimsə dalınca danışır. Bu qədər danışırlar ki. Siz de danışırsınız. Yok, biz de öyle şeyler. Yaxşı, daha gədiniz danışaq. Ama sen mesela ben dalınca danışmaz. Danışmaz. Heç. Vallahi. Bunu bəs nəyə görə deyirlər kimsə kimsə danışır? Misal datılar, misal da. Kimsə dalınca danışmırsa? Danışmırsa? Ne danışmış? Yaxşı barədə. Yaxşı insan. O dəqiqə fırladır yaxşı barədə. Başqa pis eşitmək istədim. Pisi pis deyirlər, yaxşı yaxşı. Ha. Ha. Əsəbsə gedib üzünə nə də danza nə deyir? Danza üzünə demir onu axı. Niyə olmur? Niyə deyir? Ha, xətinə deyir. Yox ki, bəlkə üzünə desən sonra düzələcək. Üzünə demirsən biraz da pis deyir. Demirsən biraz. Onu gəlib özü çatdırır da ona. Ha, çatdıran adamlar da var. Hətta, hətta elə adamlar da var. Deyirsən gəlib çatdırır. Yəni bizim gəlib çatdırır bu. Ha. Bol çox maraq. Görsən də arxasınca danışırsa, ömür billah o həyatında kimisə arxasınca danışır. Sizə yaxın olan dostlardan kim var? Burada yoxdur. Zəng eləyə bilərsən ona bir dənə. Ona bir dənə sual ver ki, mən kimisə danca danışmışam. Də. Maraq burdadır, maraq burdadır. Mikrofona qoy, deyən ki, mən kimisə danca... Amma onu qoyamıram da, mikrofonu... Və mən qoyaram, mən eləyərəm, mən eləyərəm. Ala, Mahiri tapar. Mahir. Bir saniyədə tələsmə bunun yanında. Elə o da, mən bilmirəm, sən də yaxşı tələsmə... Bir dənə deyərsən ki, Mahir, mən kimisə danca danışmışam. Bir kəlmə. Aha, aha. Var. Qurum. Var var. En şirin, en güzel arzular. Tanış. Yine Mahir. Alo. Mahir salam. Aziz danışa. Salam salam. Ne tersen ne var ne yok. Mahir ben tamam, tamam. Ben kiminse dalınca danışmışam. Yoksa sözü üze demişim hemşe. Arda. Yani libo yerde. Xəzər TV gəlib çəkir, deyir ki, mən tapıbdır bu oğuzda, deyir ki, mən dedim ki, həmişə sözü mən üzə demişəm, arxasınca danışmamışam. Qardaş, adınız necə oldu? Əziz, əziz. Salam eləkim, qardaş. Salam. Bu əziz müəllim kimisə danıza danışıb bu vaxta qədər, amma düz danışaq da. Yox. Danışmayıb. Yox, yox, sözü nə var, bütöv deyir. Oldu, teşekkür ederim. Sağ olun kardeş, sağ olun.
Görsən, mən ləzgi, ama mən ləzgi o Laçınlı da fikirək. Gör nətər dedi. Gör Laçınlı, ləzgin. Təşəkkür edirəm. Ümumiyyətlə, heç kimin də ancaq danışmaq lazım deyil. Baxdı üzünə, bayaq da burada üzünə deyil. Nə dedin? Yox, onu deyəm. Kimisə özləsə deyim burada. Təşəkkür edirəm ki, bir belə gedək, bir aqsaqqala da yaxınlaşaq. Salam eləkim. Qardaş, necəsən? Nə var nə? Salam eləkim. Siz necəsiniz? Kimin də danca danışmışsınız? Kimisə? Hə. Bu deyirlər ki, kimsə kimisə danca danışdı. Yox, bax, bu qulaq as. O da dalınca danışır, arxasınca danışır deyirlər. Bu, böğrüncə danışmaq olar insanı. Hə. Böyründə yoldaş söhbət elə-elə gedənə böyründə danışmış. Aha, deməli bu şey də çıxdı ki, böyrünə də demək olar da sözü insanı. Böyründə demək olar. Aha, üzünə də demək olar. Gedirik. Aha. Böyrə sənin böyründən danışa-danışa. Deməli bu oldu böyründən demək. Böyrümə dedi. Eşitdiniz bayaqdan söhbət nədən gedir yoxsa? Yox, eşitmədim. Deyirlər kimsə kimsə dalınca danışdı. Niyə deyirlər o sözü? Yəni niyə məs dalınca? Bu böyür var, yuxarı və üstdən aşağı var, altdan yuxarı var. Niyə məs dalınca deyirlər? Nə bilim o sözü da deyirlər. Deyənmər. Söz deyil, elə belə söz deyirlər. Siz deyənməzsiniz. Yaxşı. Ümumiyyətlə, Ayoğuz cəmaatı, birincisi sizə təşəkkürümüzü bildiririk ki, maşallah belə gülərlə üzlə qarşıladınız bizi. İkincisi, yəni ki, o arxasınca danışmaq, bayaqdan biz hər kəsdən qabağımıza keçən, hər kəsdən soruşduq. Deyirlər ki, arxasınca, salam eləkim qardaş, arıqlamısa da biraz. Adın nədir? Eşad. Eşad. Eşad, kimsə danca danışmışsan? Yox. Vəssalam, bir kəlmə yox. Demək, bu kiminsə arxasınca danışmaq, yəni, qardaşlar, üzr istəyirəm. Kiminsə danınca danışmaq, yəni deyirlər ancaq qibət deməkdir, elədir ki, yəni danışmaq olmaz. Quran-ı Kərimə haram buyurulub. Haram buyurulub. Hucurə Sürəsi 18-ci ayə. Kiminsə arxasınca danışmaq haramdır. Ölmüş qardaşın əti yemək kimi günahdır. Hətta o dərəcə. Bəli, bəli. Yəni, yəqin ki, eşitdiniz əziz tamaşaçılar, kiminsə arxasında danışmaq ümumiyyətlə haramdır, günahdır, kiminsə danışa danışmaq olmaz. Kiminsə, kiməsə nəsə söz varsa birbaşa çağırsın, üzünə desin. Elədir. Əgər o adamda varsa həmin iş qeybətdir, yoxdursa iftiradır. Aha. Hər tərəfli günahdır. Hər tərəfli günahdır. Bəli. Təşəkkürümüzü bildiririk. Bax, belə əziz tamaşaçılar, biz gəldik Oğuzda, məhz bu sözü çəkib sizə təqdim elədik ki, görək nəyə görə deyirlər ki, kimsə kimsə danca danışır. Əslində özünüz də gördünüz ki, kimsə danca danışmaq günahdır, kimsə danca danışmaq olmaz. Sözünüz varsa gedin birbaşa üzünə deyin. Bugünlük bu qədər, növbəti verişlərimizdə bir-birindən maraqlı məsələlər çəkib sizə təqdim eləyəcəyik. Kameraya da sağ ol eləyək, biz gedək.